Salam hörmətli kanalizlərimiz. Bu gün biz sizə sıça sıxmış yeni bir iki mərtəbə təmirli dörd otaqlı həyət evi təqdim edirik. Xırdalan şəhərinin girişində polis idarəsinin arxasında yerləşir. Bir maşın giren həyəti var. Baxın belə bir həyəti var. Üstü navezdir. Yerdən kürsülü tikilib Qoşa daş tikilmiş evdir. Ev haqqında sizə məlumat verim. Bu gördüyünüz birinci mərtəbəyə giriş dəhlizdir. Dəhlizin sağ tərəfində qonaq otağımız yerləşir. Kombi xətti çəkilib, döşəmə taxtadır, laklanıb. Divarlar dekor aboyla düzənilib. 1-ci mərtəbənin mətbəxi, geniş mətbəxi var. Pəncərəsı yola baxır. Pirekanın altında belə bir kadovka düzəldiblər. 1-ci mərtəbənin sanitari qovşağı konfelementlə axı vurulub. Qalxan 2-ci mərtəbə haqqında sizə ümumi məlumat verim. Ümumi 4 otaq, 1 mətbəx, 2 sanitar qovşağından ibarətdir. Hər mərtəbədə sanitar qovşağımız var. 2-ci mərtəbənin otaqları qiyməti 60 min manatdır. Nağd pulla satılır, nisbi kreditlə satılmır. Kupçalıdır, tam mülkiyyətdir. Və burada digər bir yataq otağımız. Bu yataq otağından balkona çıxışımız var. Belə bir balkonumuz var. Qarşı açılılıqdır. bütün kommunallarla təchiz olunub. Kanalizasiya, su, qaz, işıq hər bir şey var. 2-ci mərtəbanın sanitar qovşağı. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.